Ay Allah. Uf, diye bilmedim hemen. Yeter edeyim biz. Hanım da beni işe sattı da. Davud'a söz deyirler ha. Alimin ağzını işitse dike dike doğruyar ben. Neyim bəs mən? Neyim bəs mən kime deyim? Kimi deyim mən kümeyiz? Of anim of. Geldi. Bu bile fikirleşmeyle ne olur axı? Fikirleşmeyle ne olur? Yaxşı bu düzey gelim animin özüne. Özüne zengeliyim de. Özüne deyim ki özün gel danış. Mən danışa bilmirəm. Mən kimle danışım? Mən deyə bilmirəm. Davud mən öldürər. Güzel gelin gözüne görüp sıfattım onu. Mesela bir haber çıkmadı. Görürsen ağzı neyin nedir? Davud'un da sesi gelmir. Sakitçiliydi. Görürsen diyebildi. Bu? Evet diyorsan danışım. Ay can üreğim. Sen zengin için neler darıkmıştın? De görüm neyin edin, danışabildin? Canın ağrımasın alim. Yok ay alim, hiç ne diyebilmedim hemen Davud'a. Ne kadar çalıştım alınmadı. Ha, niye küreğim? Heyecanlandın yoksa korktun? Alim eli ikisi de. Ne kadar yüreğledim. Nasıl yüreğlenip diyebilmedim onu sözü. Vallahi alim. Başta mende üzürlü sahip iş alınanı oxşamır. Sen çık git. Yaxşı. Yaxşı Zuzu neyine? Sen narahat olmağa hiç ne de deme. Qoyun da mən özüm gəlim qapını döyüm. Davud gəlsin açsın. Elinde xəncər dursun öldürsün beni. Neyine? Qoy bilim ki sənin yolunda öldüm de. Yani sənin için yaşayıram. Sənin için de öldüm. Hiç ne olmaz. Sen narahat olma. Alim deli sensin. İli şey eleme ayda alim. Elim eli şey. Bəs neyineyim bak. Bak neyineyim ben. Mən sensiz yaşayabilmirəm. Mən istəyirəm biz yine bir yerde olaq. Ölene kadar hoşbaxt olaq, bir yerde yaşayaq. Neyin başka yolum yoktu axı. Neyin, qoy ölüm, heç ne olmaz. Yaxşı da ay alim, heç olmasa bir gün vaxt verdi mənə. Mən özüm bir ələ alım. Bir uyğun sözler tapım. Görüm nə deyirəm də Davud'a. Sen Davud'u tanımırsan, ona her söz demək olmur axı, əsəbləşib özündən çıxır. Hə, neyin, onda sən danış. Bir gün deyirsən, qoy bir gün olsun, ama tez elə, qurbanım tez elə. Mənim də səbrim qalmıyor be. Tez danış, həll elə, sonra mənə xəbər elə, yaxşı. Hə, yaxşı, yaxşı alim. Danışırım. Salamatlıq olsa, mən özüm sənə zəng edəcəm. Yaxşı, oldu. Sağ ol. Ay Allah, özün kömək ol mənə. Özün kömək ol mənə. Evdəkilərə deyə bilim bu sözü. Ürəyim partlayır. Özümü toplayayım.